Salam, axşamınız xeyir olsun, hörmətli izləyicilər. Mart ayının 29-unda Ordubad rayonunun Divi kəndindən görüntülərimiz. Bugün maşallah yay havası kimi hava var. Hələ ki bir gündə hava yaxşıdır, o tərəf nə qədər inkişaf edib. Qoyunlar balaları ilə gətirmiş həyətə, bugün də bir üz-üzü hadisə yaşandı. 10 gün bundan əvvəl bir quzumuz tələf olmuşdu. Eyni xəstəliklə bugün də bir dənəsi titrədi. Boynun əydi, ağzından köpük gəldi. Nə qədər ovduq, həyata qaytara bilmədi. Şoka girir deyəsən. Ayhan da quzuların ölümündən çox etkilənib. Quzular o qədər alışmışıq ki, artıq onlara qazaş gözü ilə baxmırıq. İtəndə də itki kimi baxmırıq, çox heyfsilənirik. Ayhan, quzunun ölümünə niyə kədərləm biz? Eyni hadisə ikisinin başına gəldi, ona görə nə xəstəlikdir başa düşmədik. Şoka girirdi, ya da epilepsi xəstəliyidir. Beyin ölür, ancaq ürək 5-10 dəqiqədə döyünməkdə davam edirdi. Bu il deyəsən, kətdə çox adamda elə hadisə baş verib, elə rayon özündə də bir araşdırmaq lazımdır, görsünlər buna xəstəlikdir. Gözünə fikir vermək lazımdır, çiçəkdir. Bayağı vaxt hansı xəstəlikdir bilmirik. Quzuların xatirəsini əbədiləşdirmək üçün ağac əkək. 2 dənə tut tingi alıb gətirmişəm. Ağrı kəndindən 5 dənəsini gətirmişəm. İkisini bu həyətdə əkəcək. Nə qədər qazmışsın? 55 santim olmalıdır. Bax gör, o qədər olar. Bu 20. Bu da 20. 40 oldu. Biraz da dərinləşdi. O belin şurupu yoxdur. Çıxıb qalacaq əlində. Çömsə beli götür. Ondan da qazmalı. Tinci gətir qoy, bəlkə bəs eləyər. Bəsdir məncə. 5 tut ağacımız var, 8-ini əymişdim. İkisi qurudu, birin küləyi aşırdı. Ondan əvvəl də bu bağda 15-20 tut ağacı olub. Torpağında nə varsa qurt vurur, neyincisə çox davam gətirmir. 15-20 ildən sonra qurmağa başlayırlar. Biz də yeni ağaclar əkək ki, deyir, əkiblər yemişik, əhməli yesinlər. Biraz genişləndir, tam otursun. Onlara dəymə. Əmizli tellərinə dəymə. Yəni görəni biraz da qaza, beli götür, geniş olsun. Tutlarımız zavandır. Keçən kətdə tut boluydu. Bizdə 6-7 dəfə çırpdıq. Biraz doşa belədi. 1-2 silkimin külək çırpdı, tökdü dibinə, yağış yağdı. Tutun da bəlası soxdu. Sonra 2-3 çırpımın tecimə çırpdıq, qurutduq. İzləyicilərimizdən bizim qurutuddan alıb istifadə edənlər olub. Möhtəşəm tut qurusu olur Ordubad rayonunun kətlərində. Hər yerdə quruda bilməzlər, bunun üçün də hava çox nəm olmalıdır, olmamalıdır. Bir də günəşin altında çox saxlama olmaz. Quruyan kimi 2-3 gün müddətində yığıb salafan kisələrdə saxlamaq lazımdır ki, nəm olub qurt düşməsin. Dinci qoy görə. Bir balaca yerdən nə qədər torpaq çıxartdın. O bir ağaclar 2007-də ya 8-də imiş. Sənlə yaşıddılar.
Götür tencere, bəs eləyər. Çox dərin oldu. Bəlkə də yerin mantiyasına qədər getdin çıxdın. Biraz da sıx aşağı orta tərəfdəki dik kök geçsin yerə. Əmizə tellər də yana kök atsın. Onları əl ondan düzəl aşağı. Yana biri gedib, o mani olur deyəsən. Yan tərəfdə gedib biri, o mani olub oturmağa. Onun yerində deyirsən biraz qaz otursun. Beli gətir. Biraz da sıx aşağı. Tamam, torpağı tök. Mən saxlayım, sən torpağı tök. Ancaq deyirlər tenci bir əlindən saxlamazlar. Onda bir il bar gətirər, bir il yox. Tenci hansı quzun xatirəsini əbədiləşdirmək üçün əkdik? Qarabaşın yadında qalsın. Doldur dibini. Tenci uzun idi. 3-4 metr var idi. Başlarını orada kəsdik ki, maşını yerləşsin. Onsuz da kəsilməlidir ki, kökləri torpağa tutunsun. Elə ki, kökü tutuldu torpağa 2 il müddətində 5-6 metr boy atacaq. Tut tez inkişaf eləyən ağaçdır. Bax, o qanadı görürsən torpaq səviyyəsində. Oradan peyvast eləyiblər. Yadında qalsın. Əgər gələcəkdə boğazlamaq istəsən belə təhlükəsi yoxdur. Çünki peyvastdan bu tərəfə ağ tut olacaq. Aşağısı qırma. Yəni, cır tut. Doldur gəl. Bir. Bu qızıl qoyunun balası ölmüşdü. Hələ o biri qoyun elə də farkında deyil, elə bir iki balası haradasa buralardadır, nəsə. Onu da onları indiyə qədər nə qədər heyvanımız da olub, ölüb də əsas insanların can sağlığıdır, heyvanın yeri dolandı. Əkdiyim o 8 tutdan birinin kökü burada qalır. Neçə il bundan əvvəl kəsmişəm, ancaq elə möhkəm yerə kök atmışmış ki, tərpənmirdi. Ancaq gərək o biri inkişaf eləyib qalxdıqca bunun kökündə buradan çıxacaq. Bu salada artıq hazırdır. Bunu qazmaq asanıdır, həm də tingin kökü də azdır burada. Ayxan salanın dərinliyi ilə razılaşmır. Biraz da dərin eləmək istəyir. Deyir, 55 santim olmayıb hələ. '92-ci ildə Ukraynada 50-yə qədər palıd tingəkmişəm. Dembeski akorduydu. Tiklər hazır idi, bizi də apardılar, xüsusi mek var idi, qılınc adlanırlar, xüsusa ona vırdıq yerə bir də irəli, bir də arxıya, sala asılırdı, balaca tenci qoyub salıya. Ondan bir qarış bu tərəfə qılıncı salıb, sıxırdıq ki, kökü torpağa qapışsın. Görürsən aşağı hissəni, aşağı hissədə gillik var, bir dənə də orada təpçək var. Ona görə bu tağaçlara davam gətirəmdir deyəsəm. Ola bilsin ki, yerin altında su da var. Çünki çeşmənin suyu bu bağlardan qidalanır. Bu da hazır. Köhləri də bir yerə yıx. Necə? Aşağıda olsun da, çox yuxarı çıxmasın. Elə dolu ətrafına. Bu başqa məsələ. Bunu da bugün tələf olan quzumuzun xatirəsini əbədiləşdirmək üçün əkirik. Bunda nə edir? Doldur. Doldur, yaxşıdır, əlat. Batil inaçlardan biri. Tingəkəndə tək əlinə tutmazlar. Görək, bu bar verəcək ya, yox.
Ağaçlar bir-birine o kadar sıx değil. Deyirlər ki, tut inkişaf eləyəndə elə olmalıdır ki, birini qanadı digərinə toxunmasın. İndi hələ ondan da yaxşı vəziyyətdir. Bir-birindən çox aralaymışam. Həm də həyətin orta tərəfindəki qonşunun həyətinə getməsin. Əvvəlki dövrdə bir neçəsinin çəpərin dibinə əymişdilər. Narazılıq olurdu. Sezim asanda çəpər cırırdı. Kim tingəkirsə eləsin ki, qanadları da öz həyətinə geçsin. Mən nə qədər ağac əymişəm, 50-60-a qədər. Heç bir qonşuya ziyan verməmək üçün öz bağımızda əymişəm. Ancaq elə qonşular var ki, gətirib düz səfərin dibinə çıxır, sən də birini əymək istəyəndə, ay, mənim həyatım heç bölgə salacaq filan 5 meşon. Sağ olun, hörmətli izləyicilər. Növbəti videolarda görüşərik. Ayxana da keçmiş olsun deyirik. Salamat kal. Sağ ol. Sen de bir sağ ol. Bir düzək görək.